Esselamu Aleyküm dəyərli müştərilərimiz. 2026-cı ilin dağ balımızın süzümünə başlayırıq. Bu gördüyünüz zabrusdur. Bal tam yetişəndən sonra arıların bala vurduğu bir möhürdür. Zabrusun tərkibi bal, çiçək tozu və arı südündən ibarətdir. Siz də keyfiyyətli məhsullarımızdan topdan və pərəkəndə sifariş edə bilərsiniz. Məhsullarımızın təmizliyinə və keyfiyyətli olmasına tam zəmanət verilir. Bu bizim dağ balımızdır. Az da olsa dağ balımızın süzümünü etdik. Siz də keyfiyyətli məhsullarımızdan topdan və pərəkəndə sifariş edə bilərsiniz. Məhsullarımızın təmizliyinə və keyfiyyətli olmasına tam zəmanət verilir.